Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Oğurluğa görə axtarılan şəxs iş başında yaxalandı. Ər arvadını döyərək xəstəxanalıq etdi. Mağazaya baltalı hücum edildi. Kassadan 12 min manat pul götürüldü. Dəhşətli faciə, 67 yaşlı kişi yük maşınının altında qalaraq öldü. Narkotik alverçilərinin evinə baxış keçirildi. Geraindir, 200-300 qalaraq. İctimai asayişi pozanlar saxlanıldı. Saxlamadım, qaçdım. Qaxda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib, 67 yaşlı kişinin maşın vuraraq öldürüb. Şəki Qax yolunun Əmbərçay kəndi ərazisindən keçən hissəsində piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Qax istiqamətində hərəkətdə olan Qax rayon sakini Amiran Papiaşvili idarə etdiyi yük avtomobili ilə hərəkətdə olarkən rayonun Əmbərçay kənd sakini 67 yaşlı Fikrət Əhmədov vurub. Yaralı Qax rayon mərkəzi xəstəxanasına aparılarkən yolda keçinib. Faktla bağlı araşdırma aparılır. Şəmkir rayon yol polis idarəsi əməkdaşları ictimai asayişi pozaraq avtoxuliqanlıq edən iki nəfəri saxlayıblar. Saxlanılan zaman məlum olub ki, onların heç sürücülük vəsiqələri də yoxdur. Şəmkir rayon sakini 22 yaşlı Elnur Teymurlu rayon ərazisində intizamsızlıq edərək idarə etdiyi VAZ 2106 markalı avtomobillə yol hərəkəti qaydalarını kobuz şəkildə pozmaqla avtoxiliqanlıq edib. Həmin şəxsin bu hərəkətləri video görüntüyə alınıb. Şəmkir rayon dövlət yol polis bölməsinin əməkdaşları tərəfindən aparılan araşdırma zamanı sükan arxasında olan Elnur Teymurlunun sürücülük hüququnun olmadığı da məlum olub. Onunla bölmədə aparılan profilaktiki söhbətlərdən sonra avtoxiliqanlıq edən şəxs əməlinə görə peşman olduğunu etiraf edib. Morla girdim, bir tanış var idi, maşını saldım onların qapısına. Sonra da maşını çıxartdım gecə, saat 2-3 olardı, getdim kəndi evə. Sonra səhərsi gəldilər, axşam maşını apardılar. Bu görüntülər isə Şəmkirin Şiştəbə kəndində qeydə alınıb. 19 yaşlı Əli Alıyev idarə etdiyi VAZ 2107 markalı avtomobillə yaşadıqları kəndin ərazisində avtoxuliqanlıq etməsinin video görüntüləri yayılıb. Həmin şəxsin də sükan arxasında sürücülük hüququ olmadan əyləşdiyi müəyyən edilib. Polislər qabağıma çıxdı, saxla əmri verdilər. Saxlamadım, qaçdım. Hər iki şəxs barəsində inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib. Masallı rayonunda mağazaya balta ilə hücum olub. Mağazaya hücum edən şəxs 12 min manata yaxın pul aparıb, amma tezliklə polis əməkdaşları tərəfindən saxlanılıb. Rəşad Şahverdiyev özgə əmlakını quldurluq yolu ilə ələ keçirmək məqsədi ilə Rəşad Qasımovun Köhnə Bazar adlanan ərazidəki mağazasının qarşısına gəlib, əlində olan balta ilə kassanın yerləşdiyi otağa basqın edib və mağaza sahibinə xəsarətlə nəticələnən zərbələr indirib. Mağaza sahibi özünü müdafiə etmək üçün oradan uzaqlaşdıqdan sonra Rəşad Şahverdiyev otaqda yerləşən dolabda olan 11.822 manat pul götürərək aparıb. Masallı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq əməlini törədən Rəşad Şahverdiyev saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 181.2.5-ci maddəsi ilə başlanmış cinayət işi üzrə Şahverdiyev Rəşad Sədiyaroğlu barəsində Masallı rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Faktla bağlı araşdırma aparılır. Bakıda ər arvadını döyərək xəstəxanalıq edib. Hadisə Xəzər rayonunda qeydə alınıb. Buzoğna qəsəbəsi Albalıq adlanan ərazidə ailə münaqişəsi zəminində 38 yaşlı sahibə Vaqif qızı Allahverdiyeva, həyat yoldaşı 38 yaşlı Şərif Hüseynxan oğlu Mirzəyev tərəfindən döyülüb. Sahibə Allahverdiyeva hadisə zamanı baş və üz nahiyələrindən xəsarətlər alıb. Yaralı təcili yardımın köməyi ilə xəstəxanaya çatdırılıb. Hadisə ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verilib. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.